Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyirli olsun. Texnofest Azərbaycanda bu festival davam edir və bilirsiniz ki, festival çərçivəsində Selcuk Bayraktar Azərbaycan Texniki Universitetinə getdi, tələbələrlə görüşdü və fəxri doktor diplomuna təqdim edildi. Bu barədə danışacağıq, qonaqlarımızı təqdim eləmək istəyirəm. Azərbaycan Texniki Universitetinin rektoru Vilayət Vəliyev, xoş gəlmişsiniz Vilayət müəllim. Çox sağ olun. Və Türkiyədən qonağımız Boğaziçi Universitetinin prorektoru Gürkan Kumbaroğlu. Hoş bulduk. Hoş gəlmişsiniz. Sağ olun. İlk olarak bu səfərin, bu görüşün özünün Texniki Universitet tələbələri üçün çox mühüm olduğunu qeyd eləmək istəyirəm və siz də bunu təsdiq edərsiniz. O təəssüratları bilmək istərdim. Bunun həm də deyərdim ki, Texniki Universitet üçün bundan sonraki mərhələlərdə də bir qədər məsuliyyətli adımlar üçün də bəlkə də bir məqam sayıla bilər. Buyurun. Tamam, çox sağ olun. Əvvəla dərin təşəkkürümü bildirirəm bizi dəvət etdiyinizə görə. İkinci, bugün Azərbaycan, Bakı şəhəri Azərbaycanda həqiqətən bir elmin, texnologiyanın və gənclərin, onların demək müəllimlərinin, professorlarının və şagirdlərin bir yerdə olduğu böyük bir izdihamla üzrədir. Biz bu izdihamı yəqin bir iki gündə davam edəcəyik. Və onu da deyim ki, həqiqətən demək aviasiya, kosmos və texnologiya Texnofest Türkiyədə 18-ci yaradılmış demək belə bir texnoloji innovasiyaları özündə getirən Texnofest artıq özünün ilkin təsirlərini göstərib. Artıq Türkiyədə bir müddət bu kütləviləşmə, gənclərin texnologiyalara meyillərinin artması, bu da yaradıcılığın artması bir mərhələ olaraq keçdi. Artıq bu Azərbaycanda özünü göstərdi. Artıq bu il, yəni 2020-ci də qəbul edilmiş qərar, yəni bu Texnofestin yaradıcılarının, əsas yaradıcısı Səlcuq Bayraktarın, bizim çox hörmətli sevdiyimiz Səlcuq Bayraktarın ideyasının həyata keçirilməsi, əlbəttə ki, Azərbaycanda bu son 6 ayda deyərdim ki, böyük bir inqilabi dəyişiklik baş verdi. Gənclər kütləvi şəkildə texnologiyanın mənimsənilməsinə, yaradıcılara yönəlmək üçün ciddi bir adımlar atdılar. Yəni bu təhsilə meylin artması ilə çox mühüm addım olacaq və məsuliyyət də artır artıq universitet olaraq da deyərdim ki, düzdür, təbii bununla məşğul, amma indi daha mühüm istiqamətli işlər görmək olacaqsınız. Çox ciddi bir addımdır dediyim qədər. O nöqtəyə nəzərdən biz Səlcuq Bayraktarın, bizim çox hörmətli, sevdiyimiz Səlcuq Bayraktarın bu yöndə atdığı addımları biz də daim olaraq izləmişik və bildiyiniz qədər Səlcuq bəy özü İTÜ İstanbul Texniki Universitetinin məzunudur və demək olar ki, həyatında ancaq texniki istiqamətdə olan təhsil alıb. Bəli. Ondan sonra MIT-nin və Pensilvaniya Universitetinin məzunudur və İstanbul Texniki Universiteti bildiyiniz qədər ayın 13-də ona fəxri diplom verdi, yəni fəxri doktor diplom verdi. Biz də bu işlə bağlı uzun müddətdir biz fikirləşirdik və bunu götürüb etmişdik. Azərbaycan Texniki Universiteti də Texnofestin Azərbaycana gəlməsindən bağlı. Təbii ki, Səlcuq bəy, bizim çox sevdiyimiz Səlcuq bəy Azərbaycan Texniki Universitetinin də fəxri diplomu olmalı idi. Bu bir məncə məntiqi addım idi. Bu da həyata keçdi. Mən sizə deyim ki, Səlcuq bəy Bayraktarın Azərbaycan Texniki Universitetinə gəlişi və orada izdihamı görənlər görürlər ki, o demək bizim çox gözəl bir aktzalımız var. O 350 nəfərə yaxın demək insan tutur. Amma biz orada 700 bəlkə də 800 də qədər tələbə orada izdihamlı bir o demək zal heç vaxt belə bir izdiham görməmişdi. Alqışlarla Səlcuq bəy orada bir saat bir tələbələrlə görüşdə nitq yapdı və biz də ona sonra demək fəxri doktora diplomunun verilməsi mərasimini həyata keçirdik. Mən düşünürəm ki, bu Səlcuq bəy üçün verilmiş elmi istiqamətdə, onun yaradıcılığına verilmiş ən böyük mükafatlardan biri idi Azərbaycan tərəfindən. Gürkan bəy, Azərbaycanda bax, bu görünən bu festival, bunun müsbət nəticələri, eyni zamanda siz özünüz də təhsil ocağını təmsil edirsiniz Boğaziçi Universitetini, həm də buradan çıxış eləyərək Azərbaycan təhsili ilə qarşılıqlı məhz bu istiqamətdə münasibətlərin inkişafı, belə deyək, informasiya mübadiləsini reallaşdırmaq istəyirsinizmi yəni gələcək olaraq? Buyurun. Evet, təbii. Yəni şimdi bu heyecan əsasən bir millət, iki devlet heyecanının şimdi teknolojiye yansıması ama yani bu yansıma aslında bir başlangıç aynı zamanda. Yani tohumların ekildiği bir başlangıç. Bu tohumlar yeşerecek. Şimdi biz işte iki gündür Teknofest'e gidiyoruz. Oradaki o öğrencilerin o heyecanı, o yapılan güzel işleri görebiliyoruz. Teknoloji
derken ve sırf üniversite değil ortaokul öğrencileri de var küçük küçük, ne güzel heyecanlı, nasıl güzel de işler yapmışlar bir görseniz. O yaşta bu teknoloji heyecanı başlıyor. Şimdi bu teknoloji, Teknofest'in en büyük katkısı zaten bu teknoloji takımları, bu gençlerde bu milli teknoloji heyecanını yaratmak, yeni bir şeyler üretmek, yeni teknoloji geliştirmek, Ar-Ge kültürünün oluşması. Ama bunu şimdi uluslararası boyutta Azerbaycan'a taşımamız, Selçuk Bayraktar ve T3 Vakfı önderliğinde Azerbaycan'a taşınması, bu şimdi işte... Şimdi teknoloji takımları biz 2018 yılından beri bu yapılıyor. Biz Boğaziçi Üniversitesi olarak bunun içindeyiz 2018'den beri. Şimdi Azerbaycan'da da teknoloji takımları o heyecan oluşmaya başladı. Şimdi bundan sonra da ortak teknoloji takımları, yani şimdi mesela bizim Azerbaycan Teknik Üniversitesi ile Boğaziçi Üniversitesi anlaşmalarımız var. Oradaki Ar-Ge'nin bundan sonraki teknofestler için ortak yürümesi, keza TÜBİTAK'ın işte geçen yıl ikili işbirliği programı çağrısı oldu. Eminim yenileri de olacaktır. Ortak Ar-Ge projelerinin desteklendiği TÜBİTAK ve Azerbaycan işte fonduyla işbirliği içinde. Bunlar da hep bu birbirini destekleyen, birbirini tetikleyen bir Ar-Ge kültürünün oluşması, ama bir millet iki devlet birinciyle oluşması, o heyecanın işbirliği içinde, yani bunu başka bir ülkeyle yapamazsınız. Bu heyecanı uluslararası festival, ama gidip işte bir herhangi bir Avrupa ülkesinde taşıdığınız zaman aynı heyecanı olmaz. Burada gerçekten o milli bilincin ortaya çıkması ve bir sinerjinin oluşması. Eyni vatan zaten. Eyni toprak, eyni insan. Aynen öyle. Aynen öyle. Ama işte onun aşağılara sirayet etmesi, onun daha ortaokul düzeyinden gençlerin yaşayarak bunu az yaşından görmesi, evet bunun içinde olması, o apayrı bir şey. Ben bu meseleye toxunmak istedim. O az yaşda olan uşaqlarda bu sevginin formalaşması gelecekte bu istiqamete ali təhsil almasına getirip çıxaracak. Aynen öyle. Bunu tətbiq eləməyi necə düşünürsünüz? Yani bu da bir, ben başa düşdüm, ali təhsil ocaqları arasında bir ünsiyyətin qurulması, bu sahədə olan insanlarımızın bu istiqamette daha yaxşı peşekar formalaşması əla. Uşaqlarımızın, körpələrin, ortaokullar arasındaki bunu da qurmaq lazımdır. Buna bu fikirlər tabii, də var mı? Tabii. İşte şimdi buradaki Teknofest'te onu gördüm. Yani birçok ortaokul talebesinin çok güzel projeleri vardı. Dediğiniz doğru. Daha bunun ortaokul seviyelerine de inmesi, yansıması lazım. Yansıması lazım. Bu şekilde ancak o teknoloji şeyini yakalayabiliriz. Doğrudur, doğru. Yani orada, yani o yüksekte inkişaf elde etmek için aşağıdan başlamak lazım. Aynen öyle. Az yaşlılardan. Aynen öyle. O zaten giderek pekişecek bir sinerjiyi ortaya çıkarıyor. Güzel. Bugün təhsil ocağında, sizin rektor olduğunuz təhsil ocağında əslində bayraqların gelişinden sonra bayaq da məsələn ona göre vurguladım ki, bu həm də bir fərqli bir yanaşma dəyişdi, baxışlar dəyişdi. Mən deyərdim ki, bu amil özü artıq sizin universitetdə olan təhsil ixtisaslara meyli daha çox artıracaq. Yeni ixtisaslar cəlb etmək istəyirsiniz mi? Müasirləşməyə doğru və yaxud da var idi, indi daha çox tələbə qəbul edəcəksiniz. Çox sağ olun. Demək bu istiqamətdə işlerin görülməsindən bağlı və eyni zamanda Səlcuq bəyin bizim Azərbaycan Texnik Üniversitesi gəlişindən bağlı çox az bir zamandır. Amma bu az bir zamanda və bunu da Teknofestlə eyni zamanda düşməsi inanılmaz bir tələbələrdə ruh yüksəkliyi yaradıb. İkinci bir trend burada görünür. Bizim tələbə və professor müəllim heyətinin orta məktəblərə, yəni gənclərə demək onlarla bərabər işləmək bir həfəsi ortaya çıxıb. Çünkü bu Teknofest'in özünde Gükhan Bey çok doğru gelirdi. Biz seher orada biz komandalara bakanda orada Zakatala'dan olan iki tane demek biz işe baktık. Orta mektep talebeleriydi onlar. Üniversite seviyesinde bir teknoloji ortaya koymuştular. Ve bu ister istemez farklı düşünceler formalaştırır. Bir komanda formasında işlemek meyilleri ortaya koyuyor. İstedadlar meyilleri. Tabii, tabii. İster istemez orta mektep talebeleri, demek orta mektep şagirdleri, ali mektep talebeleri, müəllimler bir yerde. İkinci bir taraftan kardeş Türkiye'nin müvafiq üniversitelerle beraber komandaların formalaşması ortaya çıkıyor. İkinci bir burada komünikasiya meseleleri ortaya çıkıyor ve biz
artık Selçuk Bey'in bizde fəxri doktor alması tabii ki bizim üniversitede farklı bir düşüncenin formalaşmasına imkan yaratacak. Elbette ki bu teknolojisiyle paralel bu proseslerin başlaması mənə elə gəlir ki yeni yanaşmaların ortaya koyulmasını getirecek ve biz burada çok doğru buyurursunuz. Artık texnologiyaların çeşitliliğini biz şahitleri oluruq, şahit oluruq. Bu istiqamətdə istər tibbi texnologiyaların, biotibbi texnologiyaların inkişafında, istər nəqliyyat sektorun inkişafında, istər energetika sektorun inkişafında vs. Bunlarda biz bəlli trendleri görürük və burada bəlli bir ixtisasların da, yeni ixtisasların da olduğunu düşünürük. Bu nöqtəyə nəzərdən universitetlər bir-birindən daha ciddi əlaqələrə girirlər. Məsələn, Gürkan Bey qeyd elədi, bizim Boğaziçi Universitetindən kifayət qədər müzakirə etdiyimiz məsələlər var və o qərara gəldiyimiz bəzi məsələlərin bir həll edilməsi var. O nöqtəyə nəzərdən biz bunu düşünürük ki, həm də bunları orta məktəb şagirdlərindən bağlı düşünürük, bu komandaları formalaşdıraq. Yəni doktora tələbələrin, magistr tələbələrindən, magistr tələbələrinin bakalavr səviyyəsində və belə subbakalavr və orta məktəblərə beləcə bir komandaların içində sirayət eləsin. Və doğrudan da Türkiyə ilə Azərbaycanın əlbəttə ki burada biz heç bir fərq qoya bilmərik çünki biz eyni millət. Yəni eyni millət iki dövlətik. Yəni burada ona görə də bu üçüncü Gürkan Bey çox gözəl dedi. Bunun bu Texnofestin həqiqətən belə canlı, belə inanılmaz dərəcədə hədsiz dərəcədə belə coşku ilə ortaya qoyulması əlbəttə ki bizim birliğimizin rəmzidir və bu istiqamətdə mən düşünürəm ki Səlcuq bəy dediyi qədər biz yetər ki əxlaqla, yetər ki etik qaydalarla, yetər ki insanlığa yaraşan bütün qaydalarla bu elmə, texnologiyalara ciddi dəstək verək və buna inanaq. Yəni inanaq ki 5 ildə biz nə edəcəyik? Səlcuq bəyin çıxışının əsas məqamı bundan ibarətdir. Və biz bu etdiyimizə inanmalıyıq. Bu nöqtəyə nəzərdən bu komanda şəklində biz bunları çox ciddi şəkildə ortaya qoyacağıq. Bu Texnofestin və Səlcuq bayraqların doğrudan da bizim universitetin fəxri doktora layiq görülməsi bu məqamları ortaya qoyur. Və dediyiniz qədər də universitetimizdə ciddi bir elmi tədqiqatların, yaradıcılıq mühitinin, universitet sənaye iş birliyinin yaradılmasına çox böyük qatqı verəcək. Sizin düşüncəniz olaraq, indi Vəlayət müəllim də vurğuladı ki, biz istəyirik artıq qarşılıqlı olaraq təhsil üzrə mübadilənin aparılması. Hansı ixtisasa ilkin olaraq önəm vermək istəyirsiniz? Bu çox maraqlıdır. Şimdi yani özel bir hani ihtisas seçimi, şimdi elektromobilite konuşuyoruz mesela veya şimdi bilişim teknolojileri IT konuşuyoruz. İnformasyon teknolojileri evet. Aynen öyle. Ondan sonra enerji ekonomisi konuşuyoruz. Çok farklı alanlar konuşuyoruz. Biyoteknoloji konuşuyoruz. Esas itibariyle şimdi bir teknopark işbirliği de konuşuyoruz. Aha. Yani bizim Boğaziçi Üniversitesi'nde ciddi bir teknopark konusunda birikimimiz var, know-how'umuz var. Teknoloji transfer ofisimizle de birlikte. Şimdi Azerbaycan'da teknoparklar kurulması gündemde. Biz Azerbaycan Teknik Üniversitesi ile orada bir işbirliği yapmayı düşünüyoruz. Ortak iki üniversite ortak enerji konferansı planlıyoruz. Bütün bu bölgede yöresel bölgesel meselelerin artık hem bilim dünyası hem de işte hükümetler ve özel sektör nezdinde ilgili bütün kesimleri bir araya getirecek ve bir sinerji ortaya çıkaracak. Dolayısıyla çok çok farklı yönleriyle konuşuyoruz. Yani Teknofest'te de öyle. Hani baktığınız zaman sadece kosmos, sadece uzay değil. Bunu besleyen hani baktığınız zaman işte elektrik, elektronik, haberleşme, yazılım hepsi de bir taraftan havacılığa da hizmet ediyor. Diğer taraftan bir sürü farklı alana da hizmet eden temel teknolojik şeyler var. Bunların hepsi de kullanımda. İşte tarım üzerine de projeler var. Biyoteknoloji üzerine de projeler var. Muhteşem. Çok farklı yarışmalarda projeler var. Yani bunların herkesin hani bunları görmesi olimpiyatlar gerekir. Falan da düşünürsünüz de. Böyle hesap edelim danışıqdan ki bir təhsil bilgi yarışmaları bu komandaların formalaşmasını da düşünürsünüz böyle anladım. Çünkü Vəlayət müəllim də vurğuladı.
Tabii buyurun. Biz Gürkan Bey diyen kadar yani bizim üniversitet emektaşlığımızın, iç üniversitenin emektaşlığının çok büyük spektri var. Gürkan Bey onları bir alan olarak yani bir istikamet olarak ortaya koydu. Ben. Aslında Boğaziçi Üniversitesi regionun en aparıcı, dünyanın en aparıcı üniversitelerinden biriydi. Ve bizim defalarca Boğaziçi Üniversitesi'nde olduğumuzdan aldığımız kanaat ondan ibaretti ki Boğaziçi Üniversitesi bazı fenleri ve ayrı sektörde teknolojinin üzerinde çok ciddi lahir olan bir üniversitedir. Ve bu üniversitenin çok ciddi hem demek nezeri fundamental tədqiqatları var. Eyni zamanda çok ciddi surette ben deyirdim ki biyotipi teknolojiye, enerji sektörüne ve diğer hatta müdafiə sanayisi sektörüne çok ciddi istiqamette təsirleri var. Ve biz bu istiqamette olan demek bütün imkanları istifadə etməyi elbette ki en qabaqcıl əsas istiqamətimiz IT üzərindən ciddi bir institutun qurulmasıyla bağlıdır. Biz bundan bağlı müəyyən danışıqlar aparırıq. Eyni zamanda enerji sektorunda çox ciddi trendlər var bugünkü məsələlərdə. Tək Gürkan bəy qeyd elədi, elektromobiliti təkcə hər hansı bir elektrik arabanın demək istehsalından bağlı olan bir məsələ deyil. Bəli. Yəni bu belə bir məsələyə fikir vermək enerji sektorunda xüsusilə neft, qaz, bizim elektrik enerjisi sektorunda, hətta ayrı-ayrı iqtisadi sektorların özün imkanın inkişafında belə çox ciddi məqamlar yarada biləcək bir istiqamətdir. Biz bu istiqamətlərdə iş aparırıq. Və bizim eyni zamanda çoxlu orada demək, demək bərpa olunan enerji mənbələrlə bağlı, smart texnologiyalarla bağlı çox ciddi orada demək, elmi tədqiqatlar var. O nəticələrdən də əlbəttə biz istifadə etmək istəyirik. Əsas məsələlərdən biri də bu alınan nəticələrin və regionda müasir çağırışlara cavab verə biləcək bir fikirlər də ortaya qoymağı düşünürük. Bununla bağlı Gürkan bəy qeyd elədi, bir konfransın, Avrasiya konfransının, enerji konfransının keçirilməsini düşünürük. Və bir məsələni də qeyd edim ki, Gürkan bəy zamanında Beynəlxalq Enerji İqtisadçılar Assosiasiyasının prezidenti olan bir şəxsdir. Biz bu assosiasiyada da bircə çalışmışıq və bu assosiasiyanın kifayət qədər konfransları dünyanın ayrı-ayrı yerlərində və Gürkan bəy bilavasitə bu istiqamətə rəhbərlik edən birisidir. Və biz belə bir konfransı 5 il əvvəl Bakıda hazırladıq və indi də biz onu 5-cini məhz Bakıda keçib bəlli bir müasir çağırışlara demək cavab verə biləcək bir standartlar ortaya qoymaq istəyirik ki, belə bir standartla biz enerji sektorunda, xüsusilə müasir texnologiyaların inkişafındakı olan trendləri, çağırışları bu konfranslarda baxaq. Bu həm akademik heyət, akademik demək cəmiyyə üçün, eyni zamanda praktiki tədqiqatlar üçün, siyasət aparanlar üçün, biznes adamları üçün ciddi həllərin verilməsi burada öz həll, imkanlarını açacaq. Aynen. Bu istiqamətdə bizim ciddi kompleks işlərimiz vardır. Sizin də bu görüntülərdən, bu əlaqələrdən, bu möhtəşəm qarşılaşmadan sonra gözləntilərinizi almaq istəyirəm. Və müddət olaraq necə görürsünüz, hansı müddətdə görürsünüz? Bu böyük bir inkişafı, sıçrayış dəsində kifayət qədər. Evet, tohumlar atılıyor dedim, atıldı dedim. Bundan sonra esasən bence çok hızlı yol alabiliriz. Çünkü o heyecanı gördüm ben burada Teknofest alanında gördüm. Ben isterim ki bütün Azerbaycan halkı o heyecanın parçası olsun. Esasen buradan belki bir çağrı yapalım. Yarın Azerbaycan Cumhuriyeti'nin bağımsızlık günü. Çok önemli bir gün. Cumartesi günü Teknofest içinde hava da güzel olacak. Gelip görmeyen, hatta gelip gören de tekrar gelsin. Yarın Teknofest alanında buluşalım. Hazar inlesin, bütün dünya dinlesin. Yani bu heyecanı hakikaten hep birlikte yaşayalım. Ondan sonra önümüz çok açık. O zaman dediniz ya, çok hızlı, çok kolay yol alırız. Bütün dünya bize gıptayla bakar. İnşallah. Zaten biletler satılmış, bitmiş. Hamı da aktarır yine de. Bir ara yine açıldı biletlerin satışı, o da bitti yani. Teşekkür ederim stüdyomuza geldiğiniz için. Gurur verici bir görüntü dersinde. Türkiye, Azerbaycan təhsil ocaqlarının rəhbərləri mənim yanımdadır və bu həm də Azərbaycan-Türkiyə qardaşlığının
təhsil, bilik üzərində olan inkişafının göstəricisidir. Bu bizim uğurumuzdur. Və eyni zamanda dövlət başçılarımızın çıxdığı yolun davam etdirilməsi, həm də bu təhsillə bərabər reallaşması ən vacib uğurdur. Biz həmişə güclü olmalıyıq. Dediyiniz kimi dünya bizə qibtə edəcək. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Minnətdaram, uğurlar arzu edirəm hər birinizə fəaliyyətinizdə. Çünki təhsil gələcəyin nəsillərin çiyinləri üzərindədir və siz o gələcək nəsli yetişdirən əsas şəxslərdən biri sayılırsınız həm də. Minnətdaram. Təşəkkür edirəm Tövbə bəy. Sağ olun. Biz təşəkkür edirik. Bu qədər. Təşəkkür edirəm, hörmətli tamaşaçılar. Biz Texnofest Azərbaycanda festivalından danışdıq. Qonaqlarımızı sizə təqdim elədik. Azərbaycan Texniki Universitetinin rektoru Vilayət Vəliyev idi qonağımız və eyni zamanda Boğaziçi Universitetinin prorektoru Gürxan Kumbaroğlu idi. Çox vacib məqamlara toxunduq. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun.